də sizə sualım var. Bir dənə sual verirəm. Bu nədir? Bax bunu bura niyə qoymusan? Deməli, karteri görsək, bir dəfə açıblar, bunun yağını dəyişiblər. Burada prokladka olur. Bunun prokladkası germetik ilə çox vaxtı qoyulur. Çanqan CS 35-dən gedir söhbət. Usta bunun karterini açıb. Yağın dəyişib dəyişməyini. Bu yadından çıxıb ki, bu karterin içində olur, karterin içində olur, yağ dəyməsinin içində. Bunun içində yağ, yaranan struşkanı yığışdırmaq üçündür. Usta bağlayıb yerini tapmayıb ki, bunu hara qoysun, yadından çıxıb. Bunu üstdən yapışdırıb. Sonra da çanqandan danışırsan, başqa maşınlardan danışırsan. Bax gözünüzün qabağında, bax paslayıb bax. Bax gör nə vaxtında bax. Bağlayıb bilməyib hara qoysun, gətirib bura qoyur. Ay sənin boyuna qamış ölçüm mən. Bu buranın dölü, bu daxildə olur. Çölündə yox. Hər şey görmüşdü, bir dənə bu qalmışdı. Bu maşında bilirsən hansı maşındır. Bir nəfər deyib ki, mən cavabdeyəm satdığım maşına. Onun maşındır. Satılıb, maşında problemlər yığıb yığışdıran bura. Qarabkanın içindəki maqniti çölünə qoyublar. Halal olsun sizə. İş adamsın.